Bugündən dini ibadət yerlərinin fəaliyyətinə icazə verilib. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah mayın 26-da qərar qəbul edib. Qərara əsasən iyunun 10-u saat 00-dan etibarən dini ibadət yerlərinin fəaliyyətinə, eyni vaxtda ibadət üçün nəzərdə tutulan yerlərin 50%-dən çox olmamaqla icazə verilir. Artıq bugündən etibarən məscidlərdə namaz qılınmasına başlanılıb. Biz hal-hazırda Sumqayıt şəhər Cümə məscidindəyik. Burada da sakinlər tibbi maskadan istifadə etməklə sosial məsafəni saxlamaqla namaz qılırlar. Sumqayıt şəhər Cümə məscidində də qaydalara əsasən yalnız COVID-19 pasportuna malik olan şəxslər dini ayinlərin icrasında iştirak edib. Operativ qərargahın qaydalarına uyğun olaraq biz cəmaət şəklində namaz qıldıq. Burada qaydalarda əsas şərtlərdən biri sosial məsafə saxlamaqdır, maskaların taxılmasıdır və bir də vaksinasiyanın edilməsidir. Yəni bu şərtlərə inşallah ki, inanclı insanlarımız yəqin anlayışlı yanaşarlar, bunları edərlər və bu şəkildə ibadət etməyə icazə verilir və ibadət edə bilərik. Yəqin ki, bunlar müvəqqəti xarakter daşıyır. Tez bir zamanda dualarımız nəticəsində məscidlərimiz əvvəlki qaydasına düşəcək və insanlar, inanclı insanlar rahat şəkildə gəlib ibadətlərini edəcəklər. Bildirək ki, ibadət etmək istəyən şəxslər məscidə yalnız namaz vaxtı, digər ibadət yerlərinin müvafiq ibadətlər icra olunan zaman gəlməli və namaz bitdikdən sonra məscidi tərk etməlidir. Bu zaman ictimai yerlərdə, qruplarda cəmlənməyə dair tələblərə ciddi əməl edilməlidir. Məscidlərimiz özümüzə açıldı. Bütün müsəlmanları təbrik edirəm. Mömin-möminələri təbrik edirəm. İnşallah ki, bu məhdudiyyətlərə hamımız riayət edək. Müəyyən bir çətinliklərdən sonra bu məhdudiyyətlərə son qoyulacaq. Allahın izni ilə Allah bizi bu bəladan üzə ağ çıxartdı. Hamısına da tövsiyə edirəm ki, vaksinadan istifadə eləsin. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.